Akşamınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hamınızı salamlayıram. Dəyərli qardaşlar, əziz böyük ailəmiz, bugünə olan ikinci video çəkilişimizi, həm də ki, canlı yayımızı çəkirik. Hal-hazırda biz, gördüyünüz kimi, Firdun əminin, böyük ailəmiz, sizlərin dəstəyi ilə tikilən evimizin həyətindəyik. Hər şey gözəl, öz işindədir, öz gözəlliyindədir. Ustalarımız evimizin içində mayak işin görür. Firdun əmi, Maksud İbat Bala mişar daşlarını səliqəli formada bir kənara yığır. Kəhli bibi isə, əziz dostlar, öz işində qavın qazağın yığır. Bax, bunu görən, yardım edən qardaşlarımız, əmilərimiz şad olurlar. Sevinirlər, onlar da necə deyərlər, həvəslən, maraqla Firdun əmi öz yardımlarını edirlər. Gəlin etiraf edək ki, yardım edən əmilərimiz, qardaşlarımız sizin bu gözəllik etdiyiniz hər şeydən zövq alaraq öz yardımlarını göndərlər. Necə ki, bax elə birinci videomuzdan sonra hesabımıza gələn yardımlar ki var, var olsun Vidadəmimiz, var olsun Ramin Söyləməzli. Hər ikisi 5000 rubul, hərəsi 5000 rubul yardım etdi. Və biz də hörmətli izlədilər. 20 kisə sementimizi artıq bir neçə dəqiqədən sonra gətirib evimizə təhvil verəcəyik. Fərid balamız var olsun. Ergün usta, Fərid balamız sənin adından 5 manat Rafiqin evini hamamının borcuna yolladı. Təşəkkür edirəm. Deməli, əziz dostlar, Podolskidən Ağzıbədili qardaşımız var olsun. Onun o ürəyinə qurban olum. Ağzıbədili qardaşımız da 500 rubl yolladı. İndi birazdan canlı açacaq, hörmətli izləyicilər. Videomuzun sonunda canlımızın yekununu inşallah ki görəcəksiniz. Kimlər canlımızda yardım edib və bir neçə gün ərzində hesabımıza gələn yardımlar ki var. Onlar, hörmətli izləyicilər, dəftərə işləməyib, hamısını dəftərə işləyib və dəftərdən birbaşa hesabatın edəcəm ki, bilək, görək nə qədər hesabımıza pul gəlib, nə qədər hesabımızdan pul xərclənibdir. Firdun əmi, simentə yer düzəldirsiniz buradan. İndi gəlin belə eləyək də başına dönüm. Sizə də rahat olsun. Sizə rahat olsun. Bunu burada yığdığınızı bax o küçdən yığın. Üstünü yağış tutur da. Burada qarşı gələcək, onun üçün qəşək həmişə yəni küçün ölçüləm, yağır. Səndin bu kisələrdə, hörmətli izlədilər, salafan var imiş ki. Kağızdan da bərabə salafan, heç nə, bir dönəmi. Heç nə, nə sərbəsi bəhətlər edirlər, başqa dönəm. Hörmətli izlədilər, xayiş edirəm birinci videomuzu bəyəndiyiniz kimi. Bu videomuzda nə olar, bəyənin, bax, bir dönəmi bu günlərim. Ot çənini işə salıb, həyat bacanı, bax, çolu çosu. Tərtəmiz edib, hələ bağdan da pisibdir. Valla, əzlər, mən bunu əvvəl gündən demişəm. Firdun əmi qoçaq adamdır. Çox qoçaqdır, amma heyf ki, hərdən görsən o köhnə vərdişi, o necə deyərlər, o avudə olduğu o işki birdən Firdun əmini həmi gözdən salır, həmi maraqdan salır. Bəli, o günlərim canlı yayımızda biz də istər-istəməz narahat olduq. Axı istəmərik bir Azərbaycan kişisi, ələxusda vətən müharibəsinin döyüşçüsü olan bu vəziyyətdə olsun. Amma nə yeniyək, bu da necə deyərlər, əziz dostlar, bir xəstəlik, bir bəladır da, iradə zəifliyindən ata bilmir hələ ki. Amma inanıram ki, bir gün Firdun əmi o bərdişindən əl çəkib gözəl həyətinə qayıdacaq. Baxın, görsün, otumuzu, bağımızı, bir kiletkasını piçib, necə də gözəl, necə də səliqəli formada görsənir. Maksud ibaddakı var olsun, öz işindədir. İbada həqiqətən halal olsun, hörmətli izlədilər. Hər şeyi yerini bilən istəməz ki, əlavə ona hər hansısa bir söz deyilsin. Yəni, baş üstə əmi oldu, qurban olum. Bax, hər sözümüzü, hər kəlməmizi, bax, bu cürlə qarşılayaraq öz işini yavaş-yavaş görür. Yorulmayasan, qaqam. Əlin qolun var olsun, başına dönüm. Maksud qaqamı sana? Maksud, harası getdim. Hə, harası getdim, Maksuddur. Maksud, Maksuddur, əziz dostlar, Maksud biraz
Erkek söyünlük, biraz dəcəlli eləyir. Səhhəti ilə bağlıdır. Ustalarımız yorulmasın. İlham ustamız var olsun. Fərid bala sizləri salamlayır. Uzaqlı Fərid balamız, bizim xeyriyyəçi balamız, əziz dostlar. Gözəl balamız. Bütün tamaşaçılarımızı salamlayır, ustalarımızı salamlayır. Var olsun Fərid bala. Hər zaman olduğu kimi. Sağ ol ay Fərid. Allah canını sağ etsin qaqa. Öz yardım əlini də bizdən əsir gəlmir. Həmişə Çətin anımız da uzardan Fərid bala səs eləyir ki, erişən əmir, mən də buradayam. Narahat olma, dua edirəm. Bütün yardım edən insanlarımıza hər biri yardımcı olacaqdılar. Bir dənə bu dağıdım. Onu ona görə çoxlu çəkdim ki, dünyanın üstə baxsın, bir də belə. Yox, olur, yaxşı iş görüb. Yox, söhbət yox, amma elə bir onu çəkdi, belə əvvəldən baltayla dünyamın. Yox, elə şey, laqondan kəsə səni qədər qoysa. Demişdi kəsə yerdim, yəqin ki, yadından çıxıbdı. Hə, amma yəni, normal idi, sürü hazırdım da. Bu birilərini kəsməyə ehtiyac var? Yox, ayaqı qurandan sonra biləcəm də, bir də qalın qururam, şey, məcburam qalın qurmağa ki, bunu xariyə bir falat əvram verir, bana kimi düşəcək. Eyo, bir dana dünyamın aşıqası buradadır, bir şərək. Hə, elə əvvəldən biləm ki, aşıqadır. Hə, onu yanı bir dana dünyamın, bax incimə. Burada elə əvvəldən mənim ürəyimi aşmadı, bax bu daşlar. Çünki bunu bax, kəsib səliqəli işləyə bilərdin. Nədənsə yərincəklik eləmişsən. Bax, bu evdə işlə, yeganə bu evdə bir dana qüsurun budur. Bunu əvvəldən istəmədim çəkilişdə, ya elə dirə gətirəm. Amma nəyəsə qan eləmədim məni də. Hə, yox, qüsurdur. Ustanın bir dənə nəyəsə olmalıdır, rəkənə şeydir. Hə. Yəqin onu, yox, o qülləri yaxşıdır. Yəqin onu, buna ona görə qoyub ki, arada buna baxaq, bəlkə dünyamını verə yadaq hala. Olur da, bu da bir siyasətdir, əziz dostlar. Bu da bir siyasətdir. O, rəhmətli Alqayt. Rəhmətə gedib Alqayt. Birdən səhv deyərəm. Qabaq mənim uşaq vaxtı onun bu əhvalatlarına da şiirlərinə qulaq asırdım. Bir dəfə bax yadımdadır o şiiri. Deyir ki, bir kasıb olur. O qədər kasıb olurlar ki, bir gün deyir ki, arvada bir kasıb. Bəs qapını aç qoy, axşam oğru gəlsin. Arvad deyir, ay kişi, oğru bizim nəyimizə gələcəkdir. Nəyimiz var, nə taparsın? Deyir, yox. Gəlsin bəlkə oğruq niyyətindən gələ, qobalayaq, əhqafları salsın, qalsın qapıda əhqaflarını götürək. İndi buna oxşar bir episod olmasın. Dünyamın yəqin ki bunu bu vəziyyətdə qoyub ki, arada bir dünyamın da yada salaq. Dünyamın həqiqətən gözəl sənətkardır. İşini sevə-sevə, işini zövqlə bacaran bir ustadır. Bəli, bunu hər birimiz görüb. Hər birimiz şahidi olmuşuq. Elə bayaq rəylərdə Mətanət bacımızda, Raya bibi də çox sayılı tamaşaçılar yazmışlar ki, həqiqətən layihəmizin ustaları hər biri bir-birindən gözəl
işini peşəkarcasına icra edən ustalarımızdır. Ay Firdun əmi, sənin qadanı alım, əmi deyən dirinə qurban olum. Firdun əmi əzizlərim, məni hər dəfə bu əmi deyməklə qaldırır, vurur yerə. Əmi, boşuna dönərəm, o samovarımızı çək qoymuşsan, o hər ehtimala qarşı onu... Ədə deyirəm, onlar da birə birdən... Yaxşı, çaya özüm baxsın Firdun əmi. Gəşək, bax Firdun əmi, gəl əmi bala danışaq, dana qurban olaram. Bax əmi bala danışaq. Görsən əmi, bugün tamam başqa bir gözəllik qatırsan. İnan ki, siz indi arada o məsələ olsa da, amma insanlarımızın sizə həqiqətən hörməti var. Bax, Vidadə əminin, bizim Razəddin əmimizin dostu, digər əmilər qardaşlar, sizə hörməti sonsuzdur. Bax, bugün ürək açan bir mənzərə göstərmişsiniz hər birliyinizlə. Valla, bax, belə olanda Şəhli bibi, Firdun əmi, mənim də işim rahat olur. Mən də bilsən necə, rahat şəkildə bir işimi həyata keçirdirəm də. Görsən, hörgü işimizdən nə, heç bir sıxıntımız olmadan, heç bir problemimiz olmadan yardımlarımız gəldi. Ona qədər ki, balaca, bir dənə balaca, bir nöqsan, fason bir şey olanda istər istəməz, İzləyicilərimizlə bir balaca acığı tutur. Misal üçün də indi bax siz hər şeyi bacarırsınız. Hər bir şeyi bacarırsınız. Qoçaqlıqdan qoçaqlıq, səlqə səhmandan səlqə səhman. Yəni bir şey ki bizim sizin əlinizdədirsə, bunu edəndə bizə xeyirdir. Heç kim bizə onsuz da gəlib bunu qolumuzu burub məcbur eləyəsi elətdirəsi deyil. Amma görsən özümüzü hardasa bir ziyanını vururuq. Tamaşaçımızın, izləyəcəyəmizin zövqlə baxdığı bir verilişi mahiyyətini qəhvildən dəyişirir. Hamı sevə-sevə bu evə baxırlar. Ona görə demək istədiyim odur ki, əmican, çalışdığın qədər, mümkün qədər, bax, sükanı belə saxla. Mən də elə bir rahat olum, əmican. Mən də elə bir, mənim də işim rahat olur da, canım sağa qurban. Çünki bizi qarşıda yalan olmasın, hörmətli izləyədilər. Yəqin tikintidən başı çıxan insanlarımız çoxdur verilişimizə baxa. Bax, bugündən sonra bizə ən azından bir 20 min, 25 min manat pul lazımdır mı, əzizlərim? Bax, bunu etmək üçün nə etmək lazımdır? Özümüzü komanda olaraq, yəni söhbət bizdən gedir. Yəni biz çəkilişdə, çəkiliş iştirakçıları. Özümüzü elə aparmalıyıq ki, siz tamaşaçılarımızın, siz yardım edənlərimizin ruhdan salmayağın. Valla, sözün həqiqi mənasında. Sizi nə qədər ruhdan salırıqsa, bu özümüzə birbaşa ziyandır. Odur ki, hər şey əlimizdədir. Biz istəsək, hər şey edə bilərik. Siz bizdən nə istəyirsiniz, hörmətli izlədilər? İstəyiniz nədir ki? İstəyiniz zövqlə çəkilişi baxmaq, yəni lazım olan daşdır da. Bax, o daşı ora yığmaq 2 saatlıq bir işdir. Bax, bunu yığanda baxırsınız, sizə də xoş olur ki, sağ olsunlar. Tamaşaçıya böyük hörmət edirlər. Bax, bunu yığdıq, 2 saat ərzində yığdıq, oturduq, çıxdı getdi və yaxud nə bilim, bu dəmirimizi, dömürümüzü səliqəli formada bir yerə yığanda burada valla bizim üçün heç bir cəfa yoxdur. Əksinə, bunu edirik, sizləri daha da ruhlandırırıq, daha da sizlər öz yardımlarınızı sevə-sevə edirsin. Necə ki, bu günlərin, bax, hələlik olaraq indi birinci çəkilişlə ikinci çəkiliş arasında təxminən 4 saat fərqi var. Bax, bu 4 saat ərzində artıq bizim problemlərimizin biri həllini tapdı. Yəni 200 manata yaxın, 175 manat, yəni rublun kursu ilə ifadə edirəm. 175 manat, bax, 20 kisə simentimizin yol pulu daxil pulu gəldi. İndi gəlin, belə deyəndə, hörmətli dostlar, qardaşlar. Bax, gəlin görək, bax, Firdun əmi, üçü, yəni İbad, Firdun, Maqsud əmi, gedib neçə gün işləsə, neçə gün işləsə, o 170-180 manat xalis pulu, yəni xərclərini çıxdıqdan sonra, misal deyək də, siqaret pullarını, su pullarını, yemək pullarını çıxdıqdan sonra 170-180 manat təm-təmiz xalis pul kənara ata bilərlər. Bəlkə də 10 gün, 15 gün işləsələr, edə də bilərlər, etməyə də bilərlər. Amma bunu sadə bir yolla qazanmaq olur. Tamaşaçımızın, yardım edənlərimizin sadəcə olaraq rəqibətin qazanmaq lazımdır. Niyə bax bu qədər işi bizə qısa bir müddətdə, 10 gün içində, 10 gün içində 15 min manat, bəlkə də 20 min manat
Bak bura can. İndi bunu tam dəqiq mən hesablamamışam. Təxminim mən deyə bilərəm. Gələn yardımlarınızın onsuz da hər biri dəftərdə olur. Amma təxmini birisiniz də əzizlərim göz önündədir. 4 maşın daş almışıq. 2 maşın qum almışıq. Neçə maşınlar şebel 150-200-ə yaxın sement, dam örtüyü, usta pulu falan 5 metre. Yəni bura can. Bak bura can. Bu görülən mənzərə. Üstə gələk besetkası, üstə gələk samavarı, stulu, stulu, nə bilim, kasalka, masalka. Ən azından, hörmətli izləyicilər, 15 min, ən azından deyirəm, ha mənə. 15 min manat yardım gəlibmi? Bəli, gəlibdir. Heç görsünüz, əziyyət çəkmədən, heç görsünüz, müraciətimiz bir o qədər etmədən bunu edibdilər. Burada kimdə problemi axtarmaq lazımdır? Özümüzdə. Yardım edən yerindədir, pulu da cibindədir. Allah o Allah yolunda kömək edən hər kəsin həmişə ruzi bərəkətini verəndir. Yəni onlar heç vaxtı pulsuz qala bilməz. Çünki onlar haq yolunda, Allah yolunda bu cür gözəl yardımlar edirlər. Deməli, əgər yardımlar, Firdun əmi, biraz gec gəlirsə, ümumiyyətlə gəlmirsə, deməli onun günahı, səbəbi özümüzdədir. Özümüz istəsək, daha çox insanı bu işimizə cəlb edə bilərik öz gözəlliyimizlə, öz nətədim, dürüstlüyümüzlə, sərgə səhmanımızlə, nətədim, təmizliyimizlə. Bax, burada deməyək ki, yardımlar dayandı. Cəmaat biraz yardım elədi, əlin çəkdi. Xeyr, heç kimdə əlin çəkməyib. Hamı sadəcə olaraq bizdən bir, nətədim, yenilik gözləyir. Bizdən bir gözəllik gözləyir, biz də onu edəndə onun da bəhərini görürük. Allah sizi var eləsin, Firdun əmi. Xahiş edirəm. Bax, sükanı belə saxla, əmi. Başına dönəm. Bax, belə saxla. Qoy, mənim də rahatlığım da, bu yaydır. Bura aylarla gələm, getməyim. Bax, sükanı belə saxla, əxları ilə tutdurlarım. Firdun əmi, sən at verirəm. O, ən əziz balaların canına. Heç olmasa bu 2-3 aya qurban olaram. 2-3 aya bir dənə köməkliyilə. Valla, gəlmək, getmək də, bax, istidir. Nə bilim, adam utanır da, hər gün eyni sözü. Biri var, canını açasan, misal üçün, normal şəkildə hamı özü sevə-sevə, öz xoşu ilə yardım edər. Bir də var ki, saatlarla yalvar, yapış, kimsə 10 manat, 15 manat göndərə. Yəni, bu bizim əlimizdə olan bir şeydir. Səndən xahiş edirəm, bir oğul kimi, bir qardaş balası kimi, bir şəhət zamanı kimi, elə oba zamanı kimi, nə olar? Bunlara əməl elə, əmi. Valla, özüvə də ziyandı, balalarına da ziyandı, ailənə də. Həm də bizə, başına dönərəm. İnanıram ki, sən bu dediyimi eləyərsən, başına dönərəm. Biraz aralıdır, ehtiyat dursan canım, Firdun əmi. Hə, əzlərim, yavaş-yavaş başlayırıq canlımıza, inşallah. Hesabımıza gələn ən son yardımlarımızı da səsləndirəcəm. Dəftərə işlənən yardımlarımızı. Kəhli bibi də öz köhnə peşəsi. Kəhli bibi adətən moruq işinə baxır, böyükkən kəhli kimi tanırlar. Sonra 5 kilo yığırım, istəyirəm biraz üstünə yığam, aparam, satam, gətirəm. Ay maşallah, onu satmadı, elə onu mürəbbiyyələ, pesonu Firdun əmi alacaq, söz verir. Onu da apar. Yox, yox, özünüz, özün pişir. Yox, özümüz, onu da apar. Qışa ehtiyat. Yox. Yaxşı, neçəyə satsan bunu? Heç neçəyə. Yox, ümumiyyətlə satanda neçəyə satsan ki? Kiloyun 2 manat. Ay, dədən onu. Qoğum xaladiniyə gedəndə apar. Biz kiloyu neçə saat yığırsan? 5,5 saat çəkin. Maşallah, qoğum xaladiniyə bunun 5, bax, iməyində buna 5 manat yeri baxar gəlində. Xeyr, xeyr, işləmə. Hə. Çatdırma şəhəri və dayını seçin. Qoləşdi deyəm, mələsəm. Yaxşı. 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 Şuradan, bu işlə özün nədər edirsən? Özün nədər edirsən, bu işlərə? Amma həqqi, Allah haqqı verim. Öl yerindən mən istəyirəcə çay o qacana verildim, yürür. Apa. Hə, əz dostlar, dəyərli izləyicilər, artıq canlı yayımımıza da start verdik. Canlımızda olan bütün tamaşaçılarımızı salamlayıram. Allah sizləri var eləsin, əziz xeyriyyəçi aləmiz. Biz hal-hazırda Kəhli xalanın həyətindəyik.
həm canlı yayımlayıq, həm də video çəkilişdə. İkinci çəkilişimizi çəkirik canlı yayımızdan. İnşallah sonra video çəkilişimiz efirimizdə olacaqdır. Mən istərdim canlı yayımızın ilk dəqiqələrində hesabımıza gələn ən son yardımlarımız ki var, dəftərə işləməyən, onları dəftərə işləyib və sizlərə qeyd edəm. Deməli, hörmətli dostlar, əziz qardaşlar, Kəhli xalanın evinə sonuncu səfər gələn yardımlar, dəftərə işləməyən yardımları dəftərə işləyib dəftərdən birbaşa qeyd edirəm. 2000 rubul Ordubad rayonunun Dəstə kəndindən bacı və qardaşımız yollayıb. 500 rubul Şəki sakini Rafiq dayı. 1000 rubul Mirzə kişi. 500 rubul Mir Həmzə qardaş. 1000 rubul Şəmkir sakini Nonu balamız. 500 rubul bir bacımız. 10 manat Masallı Kamal İlham əminin adından. 500 rubul Elmira bacı. 500 rubul Sankt Peterburq şəhərindən Təranə bacı. 500 rubul Şəmkirli bacı. 5000 rubul bugün vidadəmimiz sement pulu göndərib 12-sə sementin pulu. 500 rubul Gəncəli Rövşən əmi və 5000 rubul Ramin Söyləməzli 12-sə sementin pulu. Sementlərin pulu ümumi borçdan çıxılmayacaq, çünki artıq sementləri sifarişin vermişik. Birazdan 22-sə sementimiz həyətimizə daxil olacaqdır. Hörmətli izlədilər, Kəhli xalanın 812 manat borcu qalmış idi. 812 manatdan sonra 115 manat bugün xərcimiz çıxıb. 10 manat yol pulu, 105 manat Salih İnşaatdan material və 400 manat Elgün İstiyə ödəmişik. Hesabımıza gələn ən son yardımlarımızı hesablayaq, ümumi xərcimizdən çıxaq. 2, 3, 4, 5, 5, 5, 6, 7, 7, 5, yəni 7500 rubul, 7500 rubul, 7500 rubul, 10 Azərbaycan manatı. 7500 rubul 10 Azərbaycan manatı. Dediyim kimi, Vidadə əminlə Ramin Söyləməzli qardaşın göndərdiyi pul borçdan çıxılmır. Çünki o pul artıq sementə veriləcəkdir. 7.5 vurulsun 18-ə. 135 manat üstə gələk 10 manat. 145 manat. Deməli, 145 manat ən son gələn yardım. Deməli, borcumuz 812. 812 üstə gələk 115 üstə gələk 400 manat. 1327 manat. Xərcimiz 1327, 1327-dən də çıxırıq sonuncu gələn 145 manatdır. 145. Hal-hazırda 1182 manat borcumuz yarandı. 1182 manat. Hər birinizdən xahiş edirəm, canlımızı bəyənin, aktiv olun, böyük ailəmiz. Videomuzu izləyən qardaşlarım, bacılarım, hamınızdan xahiş edirəm, yardımçı olağın. Buradan keçid allam Rafiq qardaşın hesabına, hörmətli izlədilər. Rafiq qardaşın sonuncu hesabatımızda 642 manat borcu yaranmışdır. Bu borçdan sonra 2000 rubul Hacı Musəmmizin oğlu yollayıb, 4 manat Bakının Şübələn kəndindən izləyicimiz, 20 manat Seyid Turan qardaş, 500 rubul Bir Allah bəndəsi, 500 rubul Bərdəli Rəşad, 500 rubul Neftçala sakini Vüsal qardaş, 3000 rubul yenidən Hacı Musəmmizin oğlu və 5 manat bugün Fərid Bala Usta Ergünün adından. Hesablayaq görək nə qədərdir? 2, 3, 6500 rubul 25-29 Azərbaycan manatı. Bir də hesablayaq. 2000, 3000, 6500 rubul, 29 Azərbaycan manatı. 6500, 6.5 vurulsun 18-ə, üstə gələk 29, 146 manat çıxılsın 642 manatdan. Hal-hazırda 496 manat Rafiqin borcu qaldı. 496 manat minus 496 manat. Bəli, 496 manatda Rafiqin borcu yarandı. Deməli, Samaya Xaliyə
80 manat adını çəkilməsini istəməyən bir izləyicimiz yollayıbdır. Və Zəhra balamıza 1000 rubl Podolski şəhərindən Ağzabədəli qardaşımız və dostu Ramil hərəsi 500 rubl. 2000 rubl isə Lənkəranlı Rafət qardaşımız. Ən son gələn yardımlar hər biri dəftərə işlənib və mən sizə dəftərdən birbaşa qeyd etdim. Sözü verirəm Ruslana, inşallah Ergün ustadırın çəkiliş, gördüyü işi çəksin. Və siz tamaşaçılardan da xahiş edirəm ki, bax bu boynunu püküb sizdən yardım gözləyən Maqsud balamıza əlinizdən nə gəlir, əziz dostlar, yardımçı olağın. Hər kəsdən xahiş edirəm, yardımçı olağın, böyük ailə. Gücünüz, imkanınız nəyə çatırsa, inşallah. Elvin Məmmədov yazır ki, 500... Bəli, əziz dostlar, elginəm ki, otaqların dibini vurdular ki, mayaka hazır olsun. Dirəndi bu. 2 metr kubikin arasında zazor var. Biri iri kubik, biri kubik. Bir balata. Görürüm Əhsəmi. Sağ ol, çox sağ ol. Bir de yok, öyle. Onunla değişmeliyim ben. Var mı? Hı. Bakma. Ece bu kubik çıkıyor da var. Ama ne gibi? Elde benim gidiyorum ben. Görsen yukarıda da çıktı öyle. Arada olunca. Yukarıda. Yukarıda. Bir də çıxartdı. Bura bin qoyam, kəndirəcəm oldu. Hamı kəndirəcəm dünyanın gördüğü gördüğünü üstüne şey mayak koymalı ihtiyaçları zannetmiş. Şu çarede mayak topeli razmiyeden bırakayım bugüne gördüğüm ben de. Olam sen ne yapıyorsun sen ne yapıyorsun? Yakşı materyal veresin ki dünyamın da yakşı. Kubik harap oldu. Oğlan ne bu taşları görmüş lan burada. Bu taşlar bunların önünde var idi. Yo almıştı. Bu ucuz taşa... Kırda orada bir 20 gibi 30 gibi ya 10 gibi ucuz taş alınır. Həm simetçidir, bu boyda simetçidir. Yox, deyilmə, deyəcəm mən. Baxırın, deyilər simetçi olur ki, deyilmə, amma da
Bu daş ne gündə şimdi burası mesk etməsin? Düz ha, bir maşın daş soğuk. Hamısı çapa çapa. Soğuk üç gündə idi. Dedim ayaq vururam, daş elə bura vurdasın, deyib çörü düz ha. Düz. Demək içərisi, gör daş nə vurdasın, içərisi xarabdır. Yok değil mi? Ayrı maşında da kubik geldi. Yerine kubikte 20 gemi bulunursunuz. Burada da değil mi? Simet, şöyle gel simetçilik. Hem dünyamın işlenir simet ya, hem ben işleneceğim. Her asından yarım saati yığmağı yeri var. Demek ki bunun en çok da aşağısı yığılır. Daha ki yukarısına göre yağabiliriz. Yarısı ne görüyorum? Ondan sonra belə dümbəzdir. Bu düz deyil. Bir çək çıxaracaq ona bizə də. Bu belə qızıl kimidir. Bu daşın dirənəcək. Gəl dirənəcək yox. Al apar apar. Hə, bura da bura. Yine bu su da bunu. Koymuşum şuraya getirdim peki. E yok tanrım ben. Ya tam koydum. Koş işte ben güzel. Bu cidden. Hörmətli izlədilər, canlımız davam edir. Video çəkilişimizi yekunlaşdırırıq ki, canlıdan sonra da video çəkilişimizi efirdə izləyə biləsiniz. Hal-hazırda 1 saat 48 dəqiqə ərzində hesabımıza gələn yardımları qeyd edirəm. 500 rubl Ağzəbədə Elvin qardaş Rafiqin borcundan, 500 rubl bir bacımız Kəhribibinin evinə, 500 rubl Padolskidən Vəli qardaş, 500 rubl Şəmkirli Leyla bacı, 1000 rubl Şəmkirli Orxan, 20 manat İradə xanım, 1000 rubl Səməd qardaş, 500 rubl Yusif Tovuz sakini, 500 rubl Kədəbəy rayonunun Arıqdam kəndindən qardaş, 500 rubl Sahib Nəbiyev, 1000 rubl Lənkəranlı qardaş, 20 manat Belarusiyadan üzr istəyirəm, Beləsuvarlı Kamran qardaş, 1000 rubl Cəllabatlı Rauf qardaş, 500 rubl Bərdəli Fuad qardaş, 2 manat Lənkəranlı izləyicimiz, 3000 rubl adını çəkilməsini istəməyən bir əmmimiz, 500 rubl Ramal Balanın adından, 10 manat Ruslanın anası Əfsanə xanım və 1000 rubl Ufadan Əziz qardaşımız. Sabahlarım 20 kisə sementin pulunda, yəni 10.000 rubulda bizim çox hörmətli qardaşımız, Sahatlı sakini Bəyrək qardaşımız yollayacaq. Hörmətli izlədilər, canlıdan əvvəl 1182 manat borcumuz var idi, indi borcumuz düşdü 924 manata. Üstəlik 22 kisə sementin də pulunu sabahları Bəyrək qardaşı yollayacaq və demək olar ki, evimizin ümumilikdə sıvağının, iç sıvağının simenti hazırdır. 10 kisə bugünlərim vidadəmimiz, 10 kisə Ramin söyləməzdi. 22 kisə isə Sahatlı Bəyrək qardaşımız tərəfindən pulu göndəriləcəkdir. Allah sizləri qorusun, bizi izləməyə davam edin. İnşallah sabahki çəkilişlərimizdən yenidən sizlərin hüzurunda olacaq. Videomuzu bəyənin, paylaşın. Canlımız isə davam edir.